Milletvekili Vahid Əhmədov Qubada vətəndaşlarla görüşüb. Hər ay vətəndaş qəbulu keçirən milletvekili martın 14-də 100 nəfərdən çox vətəndaşın müraciətini dinləyib. Vahid müəllimin yanına gəlmişəm ki, çox xahiş edirəm artıq dərəcədə. Mənim 2 dənə az yaşlı körpəm var, biri 9 yaşında, biri 6 yaşında. Vahid müəllimdən xahiş edirəm ki, mənim yoldaşımı əfvə salsın. Məhəmməd Mirzağa Yasin oğlu, Nəsimi küçəsində yaşayıram Quba rayonunda. 44 il müəllim olmuşam. Evimin yanında ev tikmişəm evladım üçün. Qazım kesilib, suyum kesilib, telefon kesilib, hər bir şey. Belə 10 gün ərzində. İşini çəkə bilmirəm, bir ildən çoxdur. Onun əlaqədar gəldim. Milletvekili Vahid Əhmədovun qəbuluna öncədən yazılmayan şəhid ailəsinin müraciəti isə növbədən kənar dinlənilib. Quba sakinlərindən başqa qəbula yazılan ətraf rayonların vətəndaşlarının da hər birinin müraciəti dinlənilərək qeydiyyata alınıb. Kifayət qədər müxtəlif suallar var insanların. Birincisi, ən ciddi problem işsizlikdir. İşsizliklə əlaqədar problem böyüdür. Bu məsələ əlaqədar, mən hətta Milli Məclisdə də məsələ qaldırmışam ki, hər region üzrə müəyyən proqramlar olsun ki, iş yerlərinin açılması və s. Bu ciddi problemdir. Sonra məhkəmə sisteminə əlaqədar müəyyən məsələlər var. İnsanlar məhkəmədə öz haqlarını tələb edirlər və s. Onda əlaqədar müəyyən şikayətlər var, bu məsələləri araşdırır. Sonra digər şəxsi məsələlər var, şəxsi ailə həyatı ilə əlaqədar məsələlər. Sonra torpaq sahəsi məsələlər, hətta fikir verdiyin şəhid ailələri var ki, hansı ki, hətta kənardan da, mən baxdım burada, bayağı Qaradağ rayonundan gələn var idi, sonra Xaçmazdan neçə nəfər gəlib şikayətə. Yəni, insanlar müəyyən məsələləri həll edə bilmirlər, ola bilər də gəlir, şikayət edirlər. Biz də çalışırdı, mən çalışam ki, maksimum olaraq kömək edeyim. Çox olan məsələləri elə mən yerində həll edirəm, telefonla, müəyyən zənglərlə. Olmayanları artıq Bakıda köməkçim hamısını qeyd edir, köməkçim yazır bunları hamısını, o sonra Bakıda bu məsələləri həll edir. Ümumiyyətlə, məsələlərin, şikayətin spektri çox böyükdür. Mən deyirdim ki, çox sahələrdən şikayətlər var. Ona qədər şikayətlər də, əsasız olanı da var, əsaslı olanı da var. Mən adi baxıram bu məsələlərə, çünki insan öz həyatında əgər problemi olmasa, heç vaxt şikayət gedə bilməz. Çalışırıq ki, kömək eləyik insanlara da, əsas məsələlər bunlar. Vətəndaşların problemlərini dinləyən millətvəkili onların çoxunun həlli yönündə yerindəcə tədbirlər görüb. Öz həllini tapmayan məsələlər isə baxılması üçün qeydiyyata alınıb. Qəbulun sonunda millətvəkili Quba sakinlərini qarşıdan gələn Novruz bayramı və Ramazan ayının başlaması münasibəti ilə təbrik edib. Qafaz televiziyanın rəhbərliyini, o cümlədən əməkdaşlarını bayram münasibəti ilə təbrikləmək istəyirəm. Oruç tutarlarını Allah oruclarını qəbul etsin, namazların qəbul etsin. O cümlədən Quba əhalisini, cəmatı hamısını bayram münasibətini təbrik edirəm. Allah orucların qəbul etsin. Onu da xatırladaq ki, martın 14-də keçirilən qəbuldan sonra millətvəkili rayon sakinləri üçün iftar süfrəsi açıb. Xanım Xatun, Vilayət Əkbər, Sahib Məmmədli, Çingiz Qədimli, Qafqaz TV üçün.